Salam hörmətli dinləyicilər. Dünən 5 iyul 2021-ci ildə Gürcistanın paytaxtı Tbilisi şəhərində bütün dünya ictimaiyyəti Gürcistan tarixində olmayan bir hadisənin çox böyük zorakılıq hallarına şahid olduq. Bu baş verən hadisələri Gürcistan hakimiyyətinin birbaşa təhkilatsızlığı ilə təhkilatsızlığı ilə Gürcistan Pravoslav Kilsəsinin rəhbərliyinin beşdən çox neonasisist millətçi təşkilatların idmançılarının bir hissəsinin və Gürcü arzusu siyasi partiyasının aktivistlərinin təşkilatçılıqla keçilən zorakılıq idi. Bu zorakılıqda deməli baqmayaraq ki, nəzarət olunmuş Pride və Siskuli qeyri-hökumət təşkilatlarının keçirilən parad keçirilməsinin qarşısını almaq məqsədilə bunlar toplanmışdılar. Amma o təşkilatlar baş verən hadisələri və təhlükəni öncədən hiss etdiyinə görə bu fişdən daşınmaqlarına baxmayaraq həmin təşkilatlarda toplanaraq və marş çəkdilər Rustaveli də. Qarşıсына çıxan bütün jurnalistlərə, xariz vətəndaşlara və bir çox qonasız vətəndaşlara qarşı çox böyük zoraşılıq deməli hərəkətlər törətdilər. 50-dən çox jurnalist bu, deməli, zoraşdırılmaq nəticəsində müxtəlif bədən xəsarətləri aldılar. Onlardan 5 nəfərə yaxını müəyyən əməliyyatlar keçirdilər. Bir nəfər xarici vətəndaş, Avropalı, Polşa vətəndaşı bulağında sırğadan istifadə etdiyinə görə 4 dənə bıçaq yarası aldı. Və bulağdan başqa da müəyyən şunasız vətəndaşlar orada müəyyən xəsarətlər aldılar ə baxmayaraq ki burada məqsəd tuə insan hüquqları, hüquqlarını müdafiə edən və digər insan hüquqları, söz azadlığı və s. qeyri-hökumət təşkilatlarının guya, deməli,パラçis etməsinin qarşısını almaqdan ibarət idi. Amma hakimiyyət burada bir hərəkəti ilə bir neçə deməli problemi çözmüş oldu. Mən düşünürəm ki, bunların hamısı nə Pride və Sirsuli qeyri-hökumət təşkilatlarının nə insan hüquqlarına qarşı mübarizə yox, birbaşa Gürcüstanda 2 oktyabr da keçiriləcək seçkilərdən əlaqədardır və Gürcüstan hakimiyyəti özünün reytinqinin seçcilərcə aşağı olduğunu bilir və seççilərdə oktyabr 2-ci gün məğlubiyyətində öncədən gördüyünə görə onun ara çıxılıqdan istifadə etməkdən başqa bir yolu qalmır. Biz bilirik ki, Ermənistanda keçirilən parlament seçlərində xarici tərəf tərəfdarı, yəni Avropa və Amerikanın müdafiələri, deməli, güvələrin Paşinyanın hakimiyyətə gəlməyi Rus tərəfində çox böyük narazılıq yaratdı və həmin hadisələrin Gürcüstanda təkrarlanması təhlükəsi də e, reallaşır. E, Sak Mikayel Sakashvili-nin Gürcüstanə e, yaxın günlərdə dönmə anonsunu verməyi və e, öz ətrafında bütün müxalib qüvvələri, narazı qüvvələri toplayaraq hökumətin hakimiyyətini təşrəb parlament seçicilərini getməyə məcbur etməsi və deməli sessiya olunun hakimiyyətin devrilməsi hərəkətlərin qarşısını almaq üçün hakimiyyət bu addımı atdı. Və Rusiya hakimiyyəti Rusiyada müəyyən qüvvələr atdıq görürlər ki, Ermənistanda siyasi hakimiyyət hakimiyyətə Avropa və Rus yarısı qüvələr gəldi və Gürcüstanda da bu hakimiyyət deməli həmin sonra Sovet qüvələrinin təkrar hakimiyyətə qayıdışı artıq bu regionda Rusiyanın maraqlarının tam deməli itirilməsi deməkdir. Ona görə də bu gün biz Gürcüstanda yerin hadisələridir. Super qüvvələrin, Avropa, Amerika və Rusiya ə, dövlətlərinin və onların tərəfindən razının diddi qarşı qurmasının biz şahidi oluruq. Məni narahat edən bir neçə məsələ var. Məni narahat edən məsələ odur ki, birinci Mihail Saqaşvili çox ehtimalşı Jurdandan Gürcistan'a gələcək və gəlsə o Ermənistan ərazisi ilə Gürcistan'a daxil olmağa çalışacaq ya da ki Kutaisi hava limanı ilə Gürcistan daxil olmağa çalışacaq. Çünki Rusiya Azərbaycan türk ərazisi ilə və ya xəpoti Batumi limanından Tifrisi hava limanından istifadə etmə şansları Çox çüzdü. Ən çox o, real e, görünürsünəm e, Ermənistanla e, Ermənistan ərazisindən e, quru yoldan və ya e, deməli küçüyücə həvəli mən ondan istifadə etməklə Gürcüstan daxil olmağa çalışacağıq. Əgər Ermənistan ərazisinin Gürcüstan daxil olmaq istəsə, o ərazilər bilirsəniz kompakt olaq Azərbaycanlılar yaşayır. Beləmə regionda Azərbaycanın Azərbaycanların içərisində həddindən çox mürəxəli kaşfin tərəfdarları var və mənim çox böyük məndə bir az şey yaradır ki, Azərbaycanlılarla bu neofar natsistik qüvvələrin keçənin rəhbərliyinin və sairənin altında arasında kütləvi insidentlər baş verə bilər. Və bununla yanaşı ə mən ə, onu da nəzərinizə çatdırmaq istəyirəm ki, Gürcüstanda baş verən hadisələrdə artıq ə, demək olar ki, bir çox ə, vəziyyət demək nəzarətdən çıxır. Gürcüstan hakimiyyəti açıq-aydın zoraçılıq yolu tutduğunu bir daha dünya sübut elədi ə, və biz onu da bilirik ki, Rusiya üçün bir super dövlət ə, sərhəddində olan ə, dövlətlərdə baş verən hadisələrə biganə qalmayacaq. Ona gələdə də vətrijən istifadə ilə gələcəyinə, gələcəyi seçkilərdə Soros pərəsküvələrinin və yaxud Avropa pərəsküvələrinin və yaxud da Pride kimi milli, ə, deməli, cinsi azlıqların nümayəndələrinin hakimiyyəti təmsil olunmasının qarşısını almaq üçün əlindən gələni eləyəcələr. Mən bir siyasi partiya sədri kimi, Gürcüstan Milli Siyasi Partiyasının sədri kimi ə, bu ə, deməli hadisələrdə çox aktiv olanların əxşeriyyətini tanıdığıma görə məzburiyyət qarşısındayam ki, bir başa çev olardan görüşəm, onlardan münasibət quraq və çalışsaq, əlimizdən gələni eləyəcəyəm. Gürcüstan və Azərbaycanlılarla bu kütləvi, deməli, hadisələr, kütləvi hadisələr zoraçla halları Azərbaycanlarla gözlərak arasında təşərrü olmasın. Poadsalar bizə 2013-2014-cü il Ukrayna hadisələrini və yaxud 90-cı illəri xatırladır. O dövrlər də çox belə qarışıq dövrlər idi. Ona görə bütün vətəndaşlarımıza, bütün azərbaycanlılara, soydaşlarımıza hamısına müraciət edərən nəzərinə çatdırmaq istəyirəm ki, yersiz hərəkət etəməsinlər, tələsik hərəkətlər etəməsinlər və çox ehtiyatlı olsunlar. Bu gün Qürdcüstanda vəziyyət çox bir kritik durma gəlib çatıbdır.